Bir millətin gələcəyi onun təhsilinin inkişaf səviyyəsindən asılıdır. Müstəqillik əldə edəndən sonra bütün sahələrdə olduğu kimi təhsil sektorunda da əsaslı dəyişiklik oldu. Zamanla Azərbaycan təhsil sistemi dünya standartlarına uyğunlaşdırılmışdı. Bəs Azərbaycan vətəndaşı təhsilin bugünkü səviyyəsindən razıdırmı? Bu məqsədə əhali arasında sorğu keçirdik. Düzünə qalsa Azərbaycanda təhsil elə də yaxşı deyil. Çünki xaric və digər ölkələrə baxanda burada təhsil bu sadəcə diplom verir. Mən belə düşünürəm ki, Azərbaycan sadəcə diplom verir, təhsil vermir. Diplomu alırıq, amma savadımız yetərli olmur deyə düşünürəm. Məncə təhsildə biraz inkişaf olsa daha yaxşı olar. Təhsilin bugünkü səviyyəsindən razıyam, sadəcə işləmək problemi var bu zaman Azərbaycanda. Oxuyan insanların çox bir hissəsi işləmir, işsizlikdir. Yəni şəxsən mən özüm oxumuşam, amma işsizlik problemi çəkirəm. Daha da yaxşı ola bilərdi məncə. Uşaqlara təbii ki təhsilə qarşı sevgisini öldürürlər müəllimlər falan. Biraz nə bilim aqressiv yanaşırlar uşaqlara qarşı. Bu dəqiqə çox uşaqların yəni istədiyi təhsil ala bilmirlər, istədiyi professiyaya ya da nə bilim nəticələrə çata bilmirlər. Vallahi mən Azərbaycanla təhsilin səviyyəsindən razıyam. Təhsil oxumaq yaxşı şeydir. Ulu Nizami də deyib ki, qüvvət elmdədir. Başqa cür heç kəs söz sözünü eləyəməz. Hər şeyin başı təhsildir. İndi çox cavanlarımız təhsilə yer vermir. Təhsilə yer vermək lazımdır. Oxuyan adam savadlı olur. Ben mən özüm universitetin coğrafiyasını qurtarmışam. 23 ilə mən 4. Əlbəttə elm adamı yaxşıdır. Məhəmməd Peyğəmbərin hədisi də var. Alimləri eşidir. Çünki onlar dünyanın çırağı, ahirətin nurudur. Deyirlər dünya günəşlə, insan isə birliklə işıqlanır. İşıqlı cəmiyyət, işıqlı gələcək deməkdir. Təhsilimizi, gələcəyimizi qoruyaq.